Deməli Cavidan. Bəli, müəllim. Gəldik çatdıq adaya. Gəldik çatdıq. Azor adasıdır. Portuqaliyaya aiddir. Atlantik okeanın ortasında Pirinei yarımadasının arası 1600 kilometr qərbdədir. Biraz da o tərəfə uçsaq 4000 kilometrə yaxın Amerikanın East Coast-una çatırıq. Hə. Düzdür, yəni, biraz o tərəfə yaxınıq. Şimali Amerika'ya çatırıq olsa. 1426-cı ildə Portuqallar kəşf eləyib buranı. Sonra başlıqda koloniyalarını qurmağa, amma millətin özünün həmişə şey olub biraz. İstəyiblər öz azadlıqları olsun. Və 20-ci əsrdə demokratik deməli. Referendum olub-olmayıb bilmirəm, amma konstitusiyasına keçirilib ki, bura artıq muxtariyyatdır. Bu, yəni, Portuqaliyanın muxtariyyatıdır. Öz qanunverici orqanları var, yerli qanunverici orqanları var. Əhalisi çox azdır. Əhalisi 30 min nəfərdir. 300 min. 300 min, 300 min nəfərə yaxındır. 2011-ci ildə 250 min idi. Aşağı yuxarı düşünəm, indi 300 min olar. 300 min olar. Dedim, gəlmişkən burada bir video çəkək. Mənzərə superdir. Bura Miradouro deyirlər belə yerlərə. Ən toxunulmamış təbiətdir də Avropadakı prinsipçə götürsək. Çünki istər-istəməz materik tərəfində belə bir təbiət tapmaq biraz çətindir. Amma ümumi olaraq məncə bura daha çox turist gəlir. Yolda da gördüyümüz kimi daha çox turistlər idi. Yerli əhalini çox az gördük. Toxunulmaz olmağı çox gözəldir. Alman dilində çox adam danışırdı. Alman dilində çox adam danışırdı. Çox qəşəng, dəqiqətən çox möhtəşəmdir. Bu Miradouro-lardan sadəcə biridir. Minə yaxın vulkan var, bunun da neçəsi aktivdir bu dəqiqə. Yəni, partlaya bilər. Bir də çox 21-ci əsrdə burada 7.2 bal gücündə zərzələ olub. Yəni, zərzələyə yatqın bir yerdə, seismik zonada. Amma möhtəşəmdir, yəni bunu bilmirəm. Sən bunu Avropada görə bilməzsən. Məncə də görə bilməzsən. Bu möhtəşəm bir mənzərədir. Dünən də burada olduq, sadəcə yağışlı idi deyə video çəkə bilmədik. Biraz keçək sənə, sənin özünün karyeran mənim kanalımdakı insanlara uyğundur biraz. Çox yəni, güzel. Ona görə səndən danışmaq istəyərdim. Bir dənə danış özündən, Cavidan kimdir? Hə, Cavidan kimdir, okey. Cavidan hal-hazırda IT sahəsində işləyir, amma sahəsini dəyişibdir. Haradasa 4 il əvvəl sahəmi dəyişdim. Political science və idarə etmədən IT sahəsi keçdirədim. Və məncə həyatımın ən düzgün qərarlarından biridir, çünki necə deyirlər, işində xoşbəxt olmalısan da ən vacib cəhət odur. Əgər sən oradan o serotonini tam olaraq ala bilmirsənsə, onu da bir yerdən sonra çox bezirsən. Bu sahədə elə bir şey olması biraz çətindir, çünki work-life balance məsələsi burada daha yaxşı tənzimlənir. Məsəl üçün, mən baxıram, həkimlər daha gərgin işləyirlər, daha stressli olurlar və yaxud da polislər və yaxud da ki, digər, hansı ki, daha traditional sahələrdəndir. Bizim sahə həmişə daha rahat olur, nəyə görə? Çünki work-life balance maksimum qorunmağa çalışır. Bəlkə biraz kadr azlığından ola bilər, bəlkə də iş daha çox yatqındır, məncə ona görədir. Amma xüsusilə COVID-19-dan sonra artıq şirkətlər başa düşdü ki, bu bir cəhətdən həm onlara sərf eləmir, çünki ofisdə daha çox işçi lazımdırsa, daha böyük ofis lazımdır, daha çox xərclər artır. Hər bir stol, ayrıca kompüter olsun, orada avlandan quraşdırılması olsun. Daha sonra bu sahədə sakitlik çox önəmlidir, konsentrasiya çox önəmlidir ki, onu saxlaya bilərsən, iş yerində bəzən bu tam olaraq təmin olunur. Ümumi olaraq belə. Ümumi olaraq remote işləyə bilirsən sən. Ümumi olaraq remote işləyə bilirsən. Şirkət sağ olsun, yəni sən icazə veriblər. Həm də elmişlə də məşğulsan. Sən PhD eləyirsən Romada, o haqda biraz danış. Əslində, mən süni intellekt üzrə PhD eləyirəm, amma işlədiyim sahə daha çox data engineering daha uyğundur, data mühəndisliyə daha çox uyğundur, amma istər-istəməz ikisi data ilə işlədiyi üçün hər ikisi bir-birinə yaxın sahələrdir. Hər halda mən artıq bura gələndən sonra başa düşdüm ki, bu sahədə çox maraqlı elmi araşdırmaları var. Burada həm blockchain ilə bağlı araşdırmalar var, həm bundan başqa IoT, Internet of Things ilə bağlı araşdırmalar çoxdur. AI-ın bu saniyə özümüzdə gördüyümüz kimi, yəni müdaxilə əməli sahədə maçı qalmayıbdır. Çörək oradadır. Hə, çörək oradadır. Sadəcə bu sosial işlə normal iş arasındakı əsas fərq budur ki, sosial bu tərəfində daha çox sosial yönümlü olursan, yəni artıq PhD edirsənsə və hər hansı bir mövzu ilə bağlı araşdırma edirsənsə, bu sosial cəhətdən hər hansı bir fayda verməlidir. Düzdür, bəzi şirkətlər olur ki, hər hansı bir qrant ayrılır və artıq ona seçdiyim mövzunu araşdırma olursam, mən daha çox özümün maraqlı gələn sahəni seçdim. O, data mühəndislik və bulut texnologiyasından bağlıdır. Çünki bulut texnologiyası getdikcə inkişaf edir, data hər gün artır. Bütün həyatımız datadan ibarət olub demək olar ki. Hər şey data. Artıq proses eləmək lazımdır. Bəli. Və nə qədər yaxşı proses eləsən, o qədər daha çox yaxşı şeylər görürsən. Məsəl üçün, mənim bəzi professorunun işləri var ki, orada mən də qatılıram. Disleksiya xəstəliyi olan insanlar var. Onlarla bağlı AI hal-hazırda daha çox inkişaf edir. Bu wearable sensors deyirlər, yəni bədənə taxılan sensorlar. Telefonda ola bilər, kiçik bir qolbaq ola bilər. Bu dayanmadan həmin insanın hərəkətləri haqqında data yığır. Və buna bu sahədə
onun daha çox nə kömək edə bilər, onun gündəlik həyatını nə qədər asanlaşdıra bilər, insanlar artıq daha çox başa düşə bilirlər. Çünki bunu tərk edə bilirlər, bunu dayanmadan takip edirlər. Ən məşhur disleksiya xəstəsi Tom Cruise'dur da, səhv etmirəmsə. Səhv etmirəmsə, hə, səhv etmirəmsə elə olmalıdır. Digər sahələr də var, əlbəttə ki, digər yönümdə var. Futbolla bağlı var, məsəl üçün, oyuncuların təxmin olunmuş dəyərini blockchain-dən hesab almağa yönləndirən bir AI layihəsi var. Bu da çox maraqlıdır, gənc oyuncuların əsasəndə. Çünki artıq, demək olar, bütün klublarda xüsusi bir AI departamenti yaradılıbdır. Bilmirəm, futboluna çox maraqlanırsan yoxsa yox, amma artıq futbolçular 5 il sonra hansı performans göstərəcəklər, 3 il sonra necə olacaq, artıq bir çox futbol klubları bunu təxmin edə bilir. Belə, sahənin gözəlliyi odur ki, maraqlıdır. Düzdür, maraqlıdır və dayanmadan öyrənməlisən. Və sənin kimi, indi sən də game changing elədin də, yəni oxuduğun ixtisas ayrı idi və birdən-birə qərar verdin ki, 2019-cu ildə bizdən başqa turistlər də var. qərar verdin ki, 2019-cu ildə yox, mən bunu eləmək istəmirəm, mən sevdiyim sahə var. Mən gedib ondan işlə məşğul olacağam. Mən bunu gözəl dəyərləndirirəm. Sənin kimi insanlar həqiqətən başqa insanlara da böyük nümunədirlər. Çünki çox insan var ki, uşaq olublar da, bizdə universitetdə başlayırsan hazırlaşmaq 15 yaşında. 15 yaşında sən kim olasan, nə olasan, harada olasan, heç bir anlayışın yoxdur, heç yerə gəzməmsən, görməmsən, başqa ixtisaslarla yaxından, uzaqdan, evdəkilərdən görürsən də əsas. Ona görə hamı öz ailə işini görə aparır, gedir. Amma yəni, universitetə girir, qutarı 21 yaş biraz göz açılır, ya biraz... Belə deyim, həmişə əsas vacibdir çox universitetdə o takıldığın dostların da vacibdir. Çünki onlar xaricə getmək istəyir, orada oxumaq istəyən uşaqlarsa, sən də onlarla bərabər hazırlaşırsan. Onlar yəni həmişə hər videoda biz danışırıq. O belə Niva, o Niva Sıran Oğlan köynəyi və başqa yanaşı gətirdiyi şeylərlə məşğulsa, sən də onu eləməyə maraqlı gəlirsən. Çünki çox doğru, çox düzgündür. Gəldi, çıxdı indi master noxtudsa hardasa başqa bir yerdə fərqli kültürlə tanış olandan sonra baxır ki, bu iş onluq deyil də. Düzdür. O daha çox, bilirsən, məncə, digər sahələr kəşf edəndən sonra ev olur. Çünki universitet təhsili ancaq, demək olar ki, çox geniş mənada olur, anlamda olur. Məsəl üçün, sosial bilimlər oxuyursansa, sosial yönümlü sahədə oxuyursansa, sən məşğul olabiləcəyin işlərin sayı çoxdur, həm də müəyyən qədər limitlidir. Çünki sən artıq o skopdan çıxa bilməzsən. İqtisadiyyatla bağlı hər hansı bir sahə oxuyursansa, yenə də özün müəyyənləşdirməlisən. Ya, universitetdə sən tam olaraq ixtisaslaşa bilməzsən də, bu biraz absurd məsələdir. Amma daha çox ixtisaslaşdıqca da görürsən ki, məsəl üçün, bu sənə uyğundur yoxsa uyğun deyil. Mən gördüm ki, yox, mənə sosial bilimlər çox da uyğun gəlmir. Çünki mən daha çox komfortlu işləməyi sevirəm, işimə tam konsentrasiya olmağı sevirəm. Və bu sahədə çox maraqlı nümunələr gördüm ki, bir çox insan var ki, yəni 35 yaş olsun, 40 yaş olsun, fərqi yoxdur. Sahəsini dəyişib və IT-yə gəlibdir və həqiqətən çox uğurludur. Həzindən artıq çox şey qazanıbdır. Çünki sahəni sevir, sevir işləyir və tez qalxa bilir buna görə. Amma yenə də bu belə keçid edə bilməzsən də, mən artıq işimi atıram və başlayıram IT-yə. Elə bir şey ola bilməz, əlbəttə ki, əvvəldən planlamalısan, müəyyən bir savingin olmalıdır bunu eləmək üçün, müəyyən bir müddətdir. Çünki sən pul qazanmaq ehtimalın çox azdır. Ancaq öyrənəcəksən və yaxud da pulsuz işləyəcəksən ki, təcrübə yığasan. Amma hə, əgər istəsən, hər şey mümkündür də, yox. İstəsən, əlbəttə hər şey mümkündür. Özüm, biri vaxtı gənc adamlardan biri bu videoya dedi, mən də Cavidan kim olacağım, mən də atıram. Yəni, o bilməlidir ki, onu nə gözləyir, sənə bir müddət dəstəkləyən insan olmalıdır. Sən konkret bilməlisən ki, mən IT-nin hansı sahəsində gedirəm də, yəni bu böyükdür. Düzdür. Səncə o sahədə quadricycle gəlir məncə, ola bilər videonu biraz postsun səsindən. Və kameramızı ümid edirəm aşıtmaz. Biz təbiidir, one cut, ona görə də pauz eləmirik. Bu arada Samir Deleydə dostumuz var, bizim də həmişə yaxından izləyir. Deyirdi ki, necə sizinə mikrofon al bir dənə. Dedim ki, Samir, bax, almışam, hər şey hazırdır. Gözləyin. Olur da, turistik, hamımız turistik. Çox yaxın keçdi amma. Çox yaxın keçdi. Kompensasiya almaq olar da, amma bizim videomuz daha vacibdir. Oradan bura gəlmişik, deyən ola bilər ki, istirahat elə də. Sənə nə işinə qalmam, bugün birinci gündür, bir həftə keçib prinsip köhnə videonun üstündən və belə bir mənzərəni istədim ki, burada danışamasan. Yox, çünki bu mənzərə həqiqətən çox səsini tapılır, bir çox yerdə belə bir mənzərə görə bilmirsən. Hə, harada qalmışdıq, o adam bilməlidir ki, o nə istəyir. Səncə, misal üçün, bir adam IT dedi, getdi ki, mən IT istəyirəm də, yəni bu praktiki eləyərəkmi bilməlidir ki, IT-in hansı sahəsi buna uyğundur, yoxsa onun üçün YouTube-da girsin, yazsın, fərqli-fərqli sahələrlə maraqlanma. Haradan bilsin də, bu adam o sahəyə uyğundur. Həqiqətən çünki... çox yaxşı sualdır, çünki bu IT dedikdə çox geniş anlamda başa düşülür, çünki çox fərqli sahələrə bölünübdür. Məsəl üçün,
2012-də 2013-də olan tullarla hazırda olan tullar arasında çox böyük fərq var. Məsəl üçün, əvvəllər Azərbaycanda belə bir məsələ var idi ki, bir insan full stack developer-dirsə, gəlirdi hər hansı bir proqramın qarşı tərəfində üst hissəsini yazırdı, yəni front-end-i. Arxa tərəfində yazırdı, back-end-i, datasını da özü başlayırdı idarə etməyə. Çünki həm tool çox az idi, həm də data çox az idi. Bazarda çox böyük bir tələbat yox idi. Amma hal-hazırda o gördüyü o üç işi üç fərqli yerə bölünübdür. Və hər bir hissəsini başqa bir insan görür, çünki həqiqətən də problemlər çox çıxır və o sahəni yaxşı bilməlisən ki, həqiqətən o sahələ bağlı işləyə bilərsən. Məncə ən əsası birinci YouTube-dan araşdırmalıdırlar, Google-dan araşdırmalıdırlar, ChatGPT-dən soruşsunlar. Bu sahəyə çünki araşdıraraq hər şeyi yaxşı öyrənə bilərsən və bir şey var ki, əgər məncə istənilən sahələrdə həm marketing, həm maliyyə, həm IT, hamısında eyni məsələdə yaxşı araşdıra bilirsənsə, işi yaxşı bilirsən. Ona görə elə araşdıraraq başlamaq lazımdır ki, okey, məsəl üçün front-end tool-larına baxmaq lazımdır ki, bu necədir, mən bunu öyrənə biləcəm yoxsa yox. İndi hazırda Google-a nəyin yazsan, yanında roadmap yazsan, sənə tam olaraq xəritəni çıxardır, necə başlaya bilərsən. O xəritədən ən azı kiçik-kiçik baxıb, məlumat alıb, artıq ilkin fikir formalaşdırmaq mümkün ola bilər. Bir də riyaziyyatın bunun əlaqəsi var, yəni məktəbdə riyaziyyatdan yaxşı idisa, yaxşı coding eləyə bilər, yoxsa riyaziyyatdan ümumiyyətlə anlayış yox idi, yoxsa bunun elə bir əlaqəsi yox. Hansı fənlə daha uyğun olan, yatqın olan insan məktəb vaxtı səncə gələcəkdə? Riyaziyyat yox. Yoxsa təsəvvürmü, yoxsa 3D mi, yoxsa məntiq daha çox. Çünki mən bir çox məsəl üçün dostlarım olur ki, hansı ki başlamaq istəyir, onlara belə məsləhət görürəm ki, əgər back-end üzrə gələcəksənsə, birinci alqoritmi öyrənməyə başla. Çünki alqoritmi başa düşməsən, ondan sonra sən yazdığın kodun mənası olmayacaq. Sən okey bilə bilərsən ki, hansı funksiya nəyi yerinə yetirir. Amma ümumi məntiqi görə bilməyəndən sonra o proqram axır əvvəl qırılacaq və yaxud da ki, testlərin hamısından keçməyəcək. Alqoritmik bilik çox vacibdir, əgər yəni back-end doğru gedirsənsə, amma front-end-ə gedirsənsə, məsəl üçün, daha çox sənin təsəvvür qabiliyyətin, onu gözündə vizuallaşdırmağın, hər hansı bir artistik bir qabiliyyətin olsa da yaxşı olar. Çünki o, belə deyim də, çox düzgün yığmalısan. Hal-hazırda dizaynerlər elə şeylər ortaya çıxarır ki, onu front-end-ə yığmaq həqiqətən çox böyük vaxt aparır. Bu sahədə artıq daha çox sənin zövqün əsasdır və daha çox sənin həmin sahəyə baxış açın. Həmin şəkil mi olsun, dizayn mi olsun, onu necə görürsən və necə təsəvvür edirsən. Bu daha çox vacibdir. Amma qətiyyən riyaziyyatı yaxşı bilməlisən, çox vacibdir, elə bir şey yoxdur. Heç bir riyaziyyatdan istedad olmayan insanlar da bu sahədə uğur qazana bilir. Tək məsələ data ilə bağlıdır. Data ilə bağlı olan işlərdə artıq riyaziyyatı biraz da olsa bilməlisən. Yəni. Bunu götürüm səndən. Mənim üçün çox çətindir belə oturmaq. Sənə gələcəklərdən, o şeylərdən. Yox, yaxşıdır. Prost daşlıqdır, yarpağı qoydum əlimin altına ki, biraz yaxşı olsun. Bu üzr oturmaq, bardaş qurmaq deyirlər. Biz tərəfdən, şərqdən gələn bir oturuş tərzi deyə düşünürəm. Fikir versən, qərbdər belə oturuş tərzi yoxdur. Bununla bağlı nəsə bir araşdırmalar falan çox... Yoqada çox oturursan, türkdə, yəni yerdə yemək yiyənlər üçün belə otururlar. Çanaq oynaq üçün yaxşıdır yəqin ki, bilmirəm amma bir açıcı effekti var yəni, bağları falan, əzərləri açır. Amma gələcəkdə nə qədər artroz ola bilər belə oturduğuna görə onu ortopedlərdən soruşmaq lazımdır. Onun görə gördün ki, mən çox otura bilmədim. Gələk bunu məşq eləyək. Ya gəlmişəm, mənim sənin sahədə də deyəsən, evdə işləmək olur. Hə, yaxşı sual verdin. Bax, mənə qonaq lazım ki, sual versin. Məndə belədir ki, mənim motivasiyam o idi ki, əslində bu işə radiologiyaya başlayanda bir bütün ixtisaslarla əlaqəmiz var. Hər həkimlə oturub danışa bilirəm. Yəni, göz həkimindən tutmuş, terapevtə kimi istənilən cərrah, neyrocərrah, nevroloq bütün işlər bizdən keçir. Strok, CT eləyirik və s. və ilaxır. Ortopeddə, rentgendə, KT-sidə, MRT-sidə, yəni bütün işin əsasını radiologiya təşkil edir, diagnostik radiologiya. Bu hissəsi əladır. Mənim işimdə diagnostik radiologiyanı evdən işləmək, home office eləmək və hansısa şirkətin içində sərbəst hələ ki Almaniyada yoxdur ki, kimsə deyə ki, mən sərbəst praksis radioloquyam. Mən evimdə oturacağam, mənə göndərəm. Hansısa bir qurumun altında sertifikasiyasını dəqiq bilmirəm. Şəkillər yüklənilir, bu adam yazır nəticəsini. Bunu eləyən firmalar var, misal üçün Berlində açılıb, onlar hansısa xəstəxanaların, atıram, 3 dənə radioloq var, gecə növbəsində çıxmaq üçün gəlir adama 10 dənə növbə eləyərlər, təbii ki, eləyə bilmirlər, ona görə verirlər növbəni onlara. Bu da variant mümkündür. Biz dünən səndən burada bayağı bir gedəndə dedik, çox gözəldir. Gələk bura yerləşək, remote işləyək, yəni gələcəkdə. O mümkündür. Bir də sıxılarsan, amma bəlkə də mənim də bir motivasiyam o idi ki, mən bunu eləyə bilərəm diagnostik radiologiyada. Ona görə diagnostik radiologiyanı sevirəm, həm də bu barədə ki, qıraqda. Amma mən təkcə diagnostiki də yox, həm də invaziv radiologiya eləmək istədiyim üçün. Yəni, bizdə elədi ki, mən hazır diagnostik eləyirəm. 2 ildən sonra haradasa invazivə keçərəm, ya bəlkə daha tez. Və uzmanlansarda zaten onu eləyəcəm davamlı olaraq.
Burada aiddir, yəni damar daxilindən girirsən, belə lor Aha, dilə deyim, anladım. başa düşsünlər. Anladım. Girirsən, damar, hansısa bir tromb varsa onu çıxarda bilərsən, yerinə stent qoya bilərsən, balonla genişlədə bilərsən. Prinsip kardioloqların və bəzi damar cərrahlarının ətraflarda elədiyi, damar içində elədiyi şeyləri biz beynin içində eləyirik. Aydındır. Çox riskli bir sahədir. Yoxsa Riskli deyəndə digər sahələrə nisbətən? xəstənin sentral mərkəzi damarlardan biri trombla tutulubsa, Yəni bu dərisi adam bir tərəfli damarlar. ya da iki tərəfli iflic halında gəlirsə, məsələn buna lüze terapi deyirlər. Yəni vurursan damardan o trombu əridir. Onu Aydındır. vurursan qurtara bilərmi? Qurtarar. Bəzən trombektomi olur, əridə bilmir. Biz onu trombektomi eləyirik. Trombektomi saatımız 24 saata kimi çəkə bilir. Bunlar normalda lüzyanı 6-8 saatdan sonra ya da ki natif kat eləyirlər. Orada infarkt demarkasiyası görürlərsə lüzya eləmirlər. Çünki həmin yer qanaya bilər təzdən. Ölüb də oradakı toxumalar. Qolunda ağcaqanad var. Ha. Hiss edirəm, bu göz Yox, həşəratlar çırpına bilərik çoxdur. yəni. Ha. Həşəratlar çoxdur biraz. Təbiətdir. Möhtəşəmdir bu gün hava. Bu yine Sıfır çok küləş möhteşemdi. var. Bu yine çok Yəni möhteşemdi. Ama her halde bence bura biraz ekvatora yakın olduğu için biraz tropikti yani. Ha. Bilmiyor olmuyor. Belki de 5 dakika sonra yağış yağacak. Bulutlar görürük de Aha. tez gelir gelirler. Dünən gəlmişdi amma dünən yağışlıq idi və bura tamamilə çənin içindəydi. Heç bir şey çəkə Benim bilməzdi. mesela maraqlıdır ki, dünenler soyuq idi, bugünler hakikaten çok istidir. Ha. Hava çok tez değişir. Hətta dənizə girmək olar. Bura nəyə Dəniz görə girmiyorlar. sevdim həm də dekabrda da gəlmək olar. Standart temperatur 15-20 dərəcə arası dəyişir. Nə istidir, nə soyuqdur. Evet. Evlərdə istilik sistemi görmədik, kondisioner Yoktu. yoxdur. Yoktu. Yəni ehtiyac Hiç yoxdur, yoktu. standart Hakikaten temperatur yoktu. var. İnvazivi eləyəcəmsə, yəqin ki belə bir şey burada yaşayıb işləyərəmsə, invaziv eləmərəm. O gələcəyin işdir, indən mən yalanı deyə bilmərəm, amma yəqin ki çox böyük ihtimal ikisini də eləyəcəm. Ama bir şey var ki, arada insan sosyallaşmak için ofise gitmeye de ihtiyaç duyuyor bence. Mənə elə gəlir ki, yani tam olarak eğer burada mesela için köçsən ve 6 ay buradan hiç yere tərpənmədən ancak buradan işləsən, bir yerden sonra sosyal olarak problem yarada bilər. Çünkü biz megapolisdə daha çok yaşamış insanlarıq da bu tam sakitçiliğe erişməmişik. Bura gəlir istirahat eləmək, bir hafta falan kalırıq, elə bilirik ki, okey, superdi ama aslında Sosial uzun dəndə müddət sonra 300 min əhalisi var, 300 əziz. min əhalisi var, necə Sosyallaş sosyallaşa bilərsən? da. Yox, bilmirəm. Sosyallaşamazsa məncə o kadar da çox. Çünkü 300 min Detoksu çok büyük da. bir sayı Detoksu. değil. Detoksu da. Herhalde. Arada lazımdır. %100 lazımdır. Bəlkə də Cavidan misal üçün 6 aylıq remote işini görsə, amma sosial şəbəkədən çıxsa və ya 6 aylıq saving olsa ümumiyyətlə heç bir şey görməz, amma internet bağlantısı var araşdırmaq üçün. Burada otursa və istədiyi bəzi şeyləri oxusa, analiz eləsə, 6 ayın içində sən bir kitab yazarsan burada. Ya, bu təbiət 100% səni lazım məcbur sen eləyir. məcbur eder. İlhamlandırır ister istemez. O Çox yerin möhtəşəmdir. alabilirsen. Biz həmişə danışırıq ya səndən, deyirsən ya Almaniyadan gör nə qədər düşünür insanlar çıxıb ya da ki Düz, düz. filosoflar, Həqiqətən elədir. alimlər çıxıb. Mən düşünürəm ki oranın təbiəti səni vadar edir Vadar nəsə bir edir. şey eləməyə, yediyin, içdiyin Bir de şeylər falan. individuallıq da ister istemez o da. Və amma çox adam sayda onların hamısı da əslində Yahudi idi yəni. Demek ki individuallıq daha çox onlarda inkişaf edib de. Və yaxud da ki, bilmem, o dövrdə bilirəm hər halda indi İkinci Dünya Müharibəsi dövrünü başa düşürəm, amma ondan əvvəl, Birinci Dünya Müharibəsindən əvvəl hər hansı bir rasizm var idi görürsən, yoxsa Bilmirəm. inanmıram. Mən də yani Məncə çox daha çox idi rasizm. daha Bilirsən çox niyə? idi. Hə. Çünki lokal o qədər insanlar yaşayırdı ki, bizdə necə belə deyim də bizdə rasizm daha çoxdur ölkə daxilində. Qonağı sevirik, amma sən Ryzen-də olanda o məhəllədən keçirsən deyə məhəllədəki adam çıxır sənə rasist deyir ki, sən Düzdür, bura aid düzdür. deyilsən. Sən Düzdür, rast yadsan, etmişəm. gəlmə bura. Əslində biz də rasistikdə, amma öz millətimizə qarşı rasistik. Bu daha ağır bir şeydir Ama məncə. bunu kavrayan Nəinki bilən bir başqa. axı biz. Biz bunu daha çox Görüb onu instinktiv görüb də. bilirik. Onu görmüşük. İnstinktiv bunu görüb də. Amma nəticə nədir? Mən odur. Amma burada yoxdur. Məsələn, bu adada rasizm sıfır. Çünki bura turistik bir adadır. Prins bu Portuqallılar ümumiyyətlə istiqanlı millətdir. Aslında biraz sence rasizm korumak instinktinə de bağlı değil. Çünkü mesela Yəqin ki sen de burada ailən keçir qurur. görmezsen sen yatsan. Sen Başqa bizden millətsən. biri değilsen. Başqa millətsən, yamyamsan. Təhlükə kimi görürsən de onu da. Yəqin ki elə bir şeydir. İndi də qanunla balanslaşdırılıb deyə yəqin ki onu təhlükə kimi görmürlər. Arada bir Hər texnikamızı halda. yoxlayaq ki Düzdür, işləyirmiyoksa düzdür. ya. Amma bu adada sıfır rasizm. Bu adada mümkün deyil, məcə rasizm olmasın Yəni insan. hamı sanki insandır da bu adada. 300 min, aşağı yuxarı bir 20 min də turist olur Düz, həmişə. İnsanlar 10 min xoşbəxt turist. ümumiyyətlə, üzlərindən bilinir və hamısı sənə yaxşı davranmağa çalışır maksimum. O Günəş cəhətdən var, yaxşıdır. Günəş var. depresiya azdır, D vitamini Düz, düz. pompalayırsan. Yəni, və bu datanı yığırsan beyninə ki, Bura var da yani. Düzdür, düzdür. Öləndə ya ölməyi gözləmirsən ki, cənnətə gedəcəm və belə bir mənzərə görəcəm. Hə 5 düzdür. saat Nürnbergdən uçursan bura, 4 saat yarım. Yol çətindir amma düzdür. Bax o cəhətdən o məsələ var. Yol çox uzundur. Ryanair-lə. Ryanair biraz adamı yorur, bəli. Solları heç rahat deyil. Əladır, birini də səkərik burada. Başqa Olur. bir Miradoro da, başqa bir video ilə Olur. qarşınıza gələr. Mən heç bilmirəm ki, nə qədər danışırıq biz.
Mən də bilmirəm əslində, vaxta tam baxmadıq. Baxa bilərsən kameraya yaxınlaşıb dəqiqəsində. Yaxınlaşım, baxım. Yo, bərdədir. Okey. ...21 dəqiqə danışırıq. Var hələ, 9 dəqiqə danışırıq. Mənə deyirlər həmişə ki, videonu yarım saatə indir şəhər. Çox şey danışa bilərik. Sadəcə... ...yarım saat yaxşıdır, xoşuma gəlir. 5-6 dəqiqə danışaq. Satmağı düşünürsən daha. Yox, açığı kesin dəfə ilk nurla başladıq damarca rəhəsindən danışmağa. Dedi ki, yarım saat danışaq. Dedim ki, 2 dənə mövzumuz var da. Portdur. Bir də ki, nə bilim, karotis stenozlar haqqında danışacaq. 1 saat 20 dəqiqə. Nə danışmışıq, xəstəxananın illik gəlirindən tutmuş, bizə deyilən şey, hər şeydən danışdıq. Çox detallı mövzudur, amma sizin sahə ümumiyyətlə çox detallıdır. Hə. Amma biz lord ilə danışmağa çalışırdıq. Aydındır. Plus sözləri bilmirsən. Baxışam olsun, podcast görmüşəm. Aydındır, indi öz podcastına da baxarsan, maraqlı olur. Deməli, biraz ada haqqında, adanın, millətin bizimlə oxşar cəhətləri. İnsanlar təzə yerə gedəndə kəşf eləyirsən də birinci. Biz 2 gündür hələ ki kəşf eləyirik. Bəlkə də kəşfimizi qutara bilmədik uçana kimi. 4-5 gün, 5 günümüz var hələ. Və təzədən bir də qayıtdıq ki, oraları bir də gedərik. Amma mən nəyə baxdım bu ada haqqında oxuyanda? Bunlar millət də çox savaş verir, baxı, biz muxtariyyət üçün, azadlıq üçün. Bunlarda da aşağı yuxarı bizdə kimi bir söz var ki, sloganları var. Yəni, adanın 9 dənə adadır, arxipelagdır. Bunun sloganları odur ki, azadlıq üçün ölmək, yadımdan çıxdı. Burasını kəsəcəm. Bankat olmadı. Okey, məncə bu Babəkin şeyinə yaxın idi, yox? Hə, Babəkin şeyinə deyilmə bəs yaxın idi. Bir gün azad yaşamaq, 40 gün kölə kimi yaşamaqdan daha yaxşıdır. Ümumi məntiq harcı olaraq gəlmişdir, mənim təxmin yadımda. Hə, elədir, elədir. Elə bir şey olmaq. Hətta Portuqal dilində də öyrənmişdim, yadıma gəlmir indi, deyəməyəcəm videoda. Amma ki, baxdım ki... Dilləri çox maraqlıdır. Biraz dəyişik dilləri vardır. Tam bəzi çünki italyanca kimsə danışanın yanında hər hansı bir sözləri boşa düşə bilirsən də. Çünki ingilis dilində həmin sözlərin ekvivalenti var. Və yaxud da ki, Almanyada, düz mən Almanca bizim kədər yaxşı deyil, amma Almanyada da o məsələ var idi ki, öyrəndikcə gördüm ki, bəzi sözlərin ingilis sözləri yaxındır. Ümumi kontekstdən bəzi şeyləri başa düşmək daha rahat olur. Amma Portuqal dilində biraz... Mən heç nə tutamıram bunların dilində. İspan dilində tuta bilirsən, çünki çox eşitmirsən qulağın seriallardan falan. Amma prinsip bizim cavan... Hə də, bizdə birbaşa tərzi. Niyə? Portuqal dilində əsr çox yayılmış dildir. Brazilya, Argentina, mən bildiyim qədər rəsmi dillər Portuqal dilində. Mən nəyə deyirəm? Bizim Space-də bir ara biz uşaq olanda 2000-lərin əvvəlində ancaq Brazilya serialları verirdilər. Amma direkt tərzim elik verirdilər deyə biz onu tutamırdıq. Maraqlı millətdir, istiqanlı millətdir, mentalitetləri yaxşıdır. Cənubi bölgədə olan hissələrin bir çoxunda insanlar İspanca daha çox bilir, nəinki İngilizcə. Həm dilləri yaxındır böyük ihtimalla, öyrənmək daha rahat olur, həm də ki, daha çox təsir var yəqin ki, İspan dili. İspan musiqisini də çox işlirsən buralarda, nisbətdə. Biz özümüz İspan dilinə musiqiyə qulaq asırız. Portuqalca bilmirdik nəyə qulaq asırıq, ona görə vayba düşmək üçün, vayba görmək üçün. Hərsində vayba görə oldu, razıyam. Biraz məlumat verim adı haqqında, gəlmək istəyənlər haqqında ümumiyyətlə. Çox uçuşların çoxu Lissabon, Porto və s. Portuqaliyanın digər şəhərlərinin üzərindən var idi. Amma daha uzun çıxdığı üçün Nürnbergdən birbaşa uçuş var. Harada 4 saat yarım çəkir. Ryanair-in özündən uçmaq olar. 6-cı gün gediş-gəliş var idi. Həm başqa günlər yadımda deyil. Amma dəqiq 6-cı günlər uçub getmək və gəlmək olur. Adaya gələndə mütləq olaraq maşın kirayəlmək lazımdır. Çünki transport, public transport yoxdur. Yəni, mən görmədim şəxsən. Bir-iki dənə şatırlar taksi az idi. Hava limanından çıxanda var idi, taksi gördüm. Biraz turlar var onların yəqin mərkəzlərdə ya da onlayn tiket almaq olur. TripAdvisor üzərindən və ya onlayn hər şey eləmək olur. Yəqin shuttle bus deyilən bir şey var. Onlar gəlib yığırlar, aparırlar. Burada gördük bir neçə avtobus. Yaşlı insanlar üçün görün, onlar timlə, komanda ilə gəlmişdilər. O bus bizdən əvvəl çatan. Yəni, yaşlı insandır, yoxdur gedib maşın götürün turlarım. Var turlar. Bəlkə də hansısa turla gəliblər, bunların hər gün shuttle busu var. Amma turlanda bir çox yer görə bilməyəcəksən də. Çünki burada çoxda gedə biləcəyin yer və yaxud da kəşf eləmək olduğu yer çoxdur. O qocalar var ya, avtobusda. Onlar Alman idilər. Məncə onlar Almaniyada tur tutublar 20 nəfər. Bunları otelə gətirirlər və bu avtobus bunlar üçündür. Bugün gətirdi, birinci gün daha bugün. Onlar 6-cı gün çatıblar, biraz dincəliblər, qoca adamdır da bazar günü. Çıxıblar gəzməyə, indi bugün birinci gün bura gətiriblər Miraduru və 5 gün falan nə qədər qalacaqsa, məncə başqa yerlərə aparacaqlar. Razıyam, razıyam. Sağ olsun, çimərliyə falan yəqin hər yerə aparacaqlar. Bir də ki, maraqlı bir şey bizə lokal insanın verdiyi tip. Web kameralardan hər yer çəkilir əslində burada. Google-da type edib axtarmaq mümkündür. Yəni, Azores webcam yazırsan və
Getmək istədiyin yerə əvvəlcədən baxa bilirsən. Məncə gəlinlər üçün çox böyük prinsipdir bu. Yəni bulud, çünki bura çənli də ola bilər də. Webkamlarda hə, göstərir ki, dumanlı deyil. Gələ bilərsən, mənzərə var, çünki mənzərələr çox gözəl. Dünən biz heç birini görə bilmirdik. Amma indi çox superdir, yəni. Bir məsələ var ki, adanın bir yerində hava ilə digər yerində hava arasında fərq olur həmişə. Həqiqətən elədir. Yəni burada yağış yağa bilər, o tərəfdə günəş çıxa bilər, belə qəribədir. İndi saat 5-in yarısıdır lokal olaraq. Bakıdan 4 saat fərqimiz var. Avropa ilə 2 saat. Hə, Berlinlə 2 saat idi, yəni də bizim şəhərlərlə. Superdir. Yaxınlarda sual vermişdilər, qrupa yazmışdılar ki, bəs əziz həkimlər bu əziyyətlə qazandığınız pulu hara investisiya etməyi məsləhət görürsünüz, ya da banklarda hansının faiz yaxşı? Mən altına yazdım ki, 29.05.2020 tarixli fikrim budur ki, ən böyük investisiya öz neyronlarına yatırdığın investisiyadır. 100%. Yəni, neyron dediyim təcrübə. Experience beyinlə əlaqədar bir şeydir. Əgər sən o biri tərəfə gedəndə varsa, əgər gözünün qabağına 10 saniyəlik bir kadr keçəcəksə, o kadrda sadəcə iş və ya o kütləvi nəqliyyat vasitələri və s. və ilaxır olmamalıdır. Bu kadrlarda biraz da mən şəxsi fikrimdir ki, bu olmalıdır ki, sən özünü nə qədər kəşf etdiksə, özünü də kəşf edirsən burada. Həm də özünə dəyər verməsən və yaxud da özünü hər hansı bir şəkildə mükafatlandırmasan bu şəkildə, məncə göstərdiyin produktivlik də biraz azalır, istər-istəməz. Çünki sən daha çox stres olursan, istər-istəməz o mükafatı görmürsən deyə artıq həmin motivasiyanı özündə tuta bilmirsən. Amma özünü mükafatlandıranda avtomatik olaraq daha produktiv olursan. Elə. Bu mənim şəxsi fikrimdir. Və bir çox sahədə də çox stresli olduğu üçün demək olar ki, bir müddətdən sonra artıq şərt hala gəlir. Təbiətin enerjisi bütün yük alır. Əsas məsələ. Elə həqiqətən də balanslaşdırır. Yəni səndəki neqativi götürür, sorur. Bəlkə də biz burada tutmuşuq, ada bizdən alır o enerjini. Lazım. Və sənin növbəti motivasiyan olur ki, növbəti hara gedəcək. Məsələn, bizim bu dəqiqə motivasiyamız var. Qayıdıb 3 həftə işləyəcək, növbəti yer var. Sürprizdir. Ora gedəcək və bu əladır. Amma bir dənə də bir şey var ki, bəzi insanlar üçün axı yazıq məsəl üçün gəzməyib, bilmir, gəlməyib. Mən də adaya gəlməmişdim, bilmirdim. Adam biraz ön yarğılı olur, qorxursan, bilmirsən gedim, getməyim. Nə çıxacaq qabağıma? Və bəzi insanlar da bunu motivasiya olaraq görmür. Yəni belə deyim, bu planında yoxdur da. Amma yenə də bu sənin biraz baxış açısından asılıdır məncə. Çünki bir çox insan üçün əslində bu mükafat olmaya bilər. Hə. Boş vaxt sərfi də ola bilər və yaxud da boş pul sərfi, bilmirəm. Yəni yenə sənin skopuna baxır da, sən hansı çərçivədən baxırsan, sənin üçün hansı şey daha çox prioritetdir. Amma yoxlasınlar. Məncə bir insan varsa ki, beynindədir ki, yəni ümumiyyətlə yoxda mənlik deyil, mən evdə otururam. Otursam mənim üçün daha yaxşıdır. Məncə bir yoxlasın, sonra qərar versin. Hər halda. Bu qərar... Çox spontan oldu bizdə bu qərar. Hə, çox spontan oldu. Və möhtəşəmdir. Möhtəşəmdir məncə də. Superdir. Hamıya sağlam qalmaq arzu edirəm. Hə. Arzuladığınız yerdə, arzuladığınız insanlarla arzuladığınız kimi gəzə biləsiniz və istirahat edə biləsiniz. Çünki bura gələnə kimi mən 6 gündə 3 dənə növbə eləmişəm, hərəsi 24 saatdan 72 saat və adi iş günlərində işləmişəm. Yəni gələnə kimi bir 100 saat işləyib gəlmişəm deyə 6 günün içində minimum. Məndə çox gərgin iş həftəsi idi keçən həftə. Mən də tam olaraq yüklənmişdim ki, işləyim, qusarım. Bura gələndən sonra tam olaraq texnikadan uzaq qalıb. Çünki hər gün kod görmək və hər gün kompüterdə 8-9 saat məşğul olanda istər-istəməz istəyirsən ki, detoks eləsən ondan da. Hər şey kimi o da çox olanda, detoks eləməyəndə artıq ziyan verməyə başlayır. Elədir. Nizam Gəncəvi rəhmətliyin köşə sözləri var. Aha, bilir deyə demirəm. Amma yadıma düşdü. Və bura gəlməyə hak etmişik deyə düşünürəm. O qədər işləyəndən sonra və zaten bir həftəlikdir sonra qayıdırıq, sonra yenə ağrış var. Ondan sonra yenə də çalışarıq ki, biraz neyronlarımızı investisiya eləyək. 100%. Sağ ol Cavidan. Sən də çox sağ ol Nicat, mənə podcastına dəvət elədiyin üçün çox xoş söhbət oldu. Məncə çox səmimi idik, bilmirəm. Həmşəkin. İnşallah maraqlı olar insanlar üçün. Həmşəkin. Məncə maraqlı olar, amma sən podcastlarda maraqlı olur. Çox sağ ol. Çalışıram daha maraqlı eləyim. Bəli. Sağ olasın.